Salam, hər vaxtınız xeyir olsun dostlar. Ölkənin ən bacarıqlı, ən istedadlı və uğurlu gəncləri tanımaq istəyirsinizsə, diqqətiniz bizdə olsun, çünki biz yenə də öz missiyamızı tam sürətlə davam etdiririk. Bu gün də maraqlı gənc qonaqlarımız studiyamıza gələcəklər və öz uğurlarını bizimlə birlikdə bölüşəcəklər. Amma gəlin ilk olaraq dünyanın ən hündür binası haqqında maraqlı məlumatlar əldə edək. Maq etibarın təqdimatında baxaq. Maqlar, bu sujetimdə biz Birləşmiş Ərəb Əmirliklərinin böyük şəhərlərindən biri olan Dubaya səyahət edəcəyik. Harada ki, dünyanın ən hündür göydələni Bürç Xəlifə yerləşir. Bürç Xəlifə, yəni Xəlifə qülləsinin layihə adı Dubay qülləsi olub. Daha sonra Dubay Əmirliyinin şeyxi Məhəmməd İbn Rəşid Əl-Məktun qüllənin açılışını edərkən onu Birləşmiş Əmirliklərin prezidentinin şərəfinə Bürç Xəlifə adlandırıb. ...163 mərtəbədən ibarət olan qüllə 828 metr hündürlüyündədir. Bura Dubayın əsas biznes mərkəzidir. Eyni zamanda burada mənzillər, ofis, ticarət mərkəzləri və otel kompleksi yerləşir. Binanın girişi də otel, yaşayış hissəsi və ofislər olmaqla 3 hissəyə ayrılır. Qüllənin 111-dən 121-ədək, 125-dən 135-ədək və 139-dan 154-ədək olan mərtəbələrində ofislər yerləşir. ...43 və 76-cı mərtəbələrdə isə baxış meydançası, idman zalları və hovuz yerləşir. Hündürlüyü sevən maqlar, Dubaya səyahətiniz zamanı Bürç Xəlifəyə də baş çəkməyi unutmayın. Təbii ki, orada bir selfie çəkmək də pis olmazdı. Yəni, mən olsam belə eləyərdim. Dostlar, gələcəyinizin parlaq olmasını istəyirsinizsə, indidən gərgin şəkildə çalışmalısınız. Elə öz vaxtlarını çalışmağa, savad və biliklərini artırmağa sərf edən gənc qonaqlarım studiyadadır. Onlar ölkə xaricində keçirilən bir sıra müsabiqələrdə uğurlu nəticələr əldə ediblər və uğurlarını bizimlə bölüşmək üçün məhz studiyamıza qonaq təşrif buyurublar. Qarşılayaq Cavid və İlkin. Xoş gəlmişsiniz, buyurun. Cavid və İlkin, xoş gəlmişsiniz. Sizi təbrik edirəm hər birinizi. Yəni, uğurlu nəticə əldə eləmişsiniz. İstərdim ki, sizi daha yaxından tanıyaq və sizin uğurlarınızı gənclərimizlə birlikdə bölüşək. Cavid, başlayaq səndən. Özünü təqdim elə bizə. Neçə yaşın var, harada oxuyursan? Adım Caviddir. Mən Akademik Zərif Əliyev adına liseyin 11-ci sinifi bitirmişəm. Deməli, 16 yaşım var. Sınavıncı nailiyyətlərimdən, deməli, 2 dəfə ardıcı olaraq kimlə harada intellektual oyunda məktəb liqasında qalib gəlmişəm. Qalib bunu deyə bilərəm. Sonra keçən il mən İstanbulda keçirilən RCI MUN Modern United Nations regional sessiyasında iştirak etmişəm. Deməli yayda mən Amerika Birləşmiş Ştatlarında keçirilən exchange proqramında seçim turunu keçmiş, 21 gün Amerika Birləşmiş Ştatlarında qalmışdım. Sonra 10-cu sinifdə sabahın alimlərində riyaziyyat nominasiyası üzrə 3-cü yer tutmuşam. Deməli və 2 həftə bundan öncə mən Niderlandın Amsterdam şəhərində UNESCO müsabiqəsində 3-cü yer tutmuşam. Super. İlkin, sən də biraz yaxından tanıyaq. Nəzərinizə çatırım ki, dostlar, İlkin 15 ildir ki, Ukraynada yaşayıb, orada təhsil alıb, daha sonra ölkəmizə gəlib. Ona görə də bir qədər danışarkən Azərbaycan dilində problem çəkir. Ona görə də biz ona şans yaradırıq ki, elə özü üçün rahat dildə danışsın. Rusça danışacaq İlkin bizimlə. Buyur, İlkin, sən də özünü təqdim elə. Ümumiyyətlə, təhsilin nə vəziyyətdədir, harada oxuyursan, maraqların nədir və iştirak etdiyi müsabiqələr haqqında bizə məlumat ver, sonra söhbətimiz davam edəcək. Меня зовут Мусаев Улькин. Я так же, как и он, закончил лицей имени академика Зарифы Алиевой. Мы учились в одном классе. Мен Илким Мусаев. Мен де достым кими Зарифа Алиева адына лисейде тәсил алмышам.
sinif yoldaşı olmuşuq. Ən son uğurlarımdan onu deyə bilərəm ki, Budapeştdə keçirilən beynəlxalq InfoMatrix müsabiqəsində birinci yerə layiq görünmüşəm. Ondan 2 ay öncəsə mən Astanada mexanika və riyaziyyat üzrə bir müsabiqəyə qatıldım. Orada birinci yeri qazandım. Azərbaycandasa 2 il sabahın alimləri layihəsinin qalibi olmuşam. Proqramçıyam. Buna görə də bütün yarışmalarda kompüter və proqramlaşdırma kateqoriyasına qatılıram. Gələcəkdə də özümü proqramçı kimi görürəm. Buna görə də dünyanın ən nüfuzlu universitetlərində təhsil almaq istəyirəm. Bunun üçün ABŞ-ı və ya Böyük Britaniyanı seçə bilərəm. Bundan başqa mən həmişə fikirləşirəm ki, özümü elə inkişaf etdirim ki, cəmiyyətə, sadə adamlara faydalı biri olum. Aha, nə yaxşıdır ki, gənclərimiz artıq bu yaşdan etibarən öz gələcək planlarını qurublar, nə olmaq istədiklərini indidən qərarlaşdırıblar və bu yolda uğurla addımlayırlar və bir sizə gördüyünüz kimi layihələrdə iştirak ediblər, uğurlar qazanıblar. Burada biz onların diplom və medallarını görürük. Cavid, İlkin artıq söylədi ki, o proqramist olmaq istəyir və bu yolda öz addımlarını atır. Bəs maraqlıdır, sənin məqsədlərin nədir? Bəli, mən xüsusən mən artıq bir universitetə qəbul olundum. Mən SAT və TOEFL imtahanlarına nəticələrinə görə Amerikadakı Purdue Universitetinə qəbul olundum və mən astronavtika fakültəsinə qəbul oldum. Artıq qəbul olmuşsan, təbrik edirəm. Bəli, çox sağ olun. Və bu baxımdan təbrik edirəm ki, ikiniz artıq məzun olmuşsunuz, həqiqətən də. Ümumiyyətlə, təhsil həyatınız necə keçdi? Darıxacaqsınızmı heç məktəb üçün? Bəli, təbii ki, darıxacaq. Amma məncə, universitetdə də biz yəni ki, darıxmayacaq, çünki işimiz çox olacaq. Bəli, hər zaman irəli baxmaq lazımdır. Bəli, ən yaxşı seçim elə budur və Amerikada sən təhsilini davam etdirəcəksən. Bəli. İxtisası nədir? Aerospace Engineering, yəni ki, astronavtika, aeronavtika. Yəni ki, mən NASA-da işləmək istəyərdim. Aha. Ümid edirəm ki, alınacaq. Mən də sənə inanıram. İnanıram ki, yəni gərgin şəkildə çalışsın, təbii ki, istəklərinə nail ola biləcəksən. Və ən son istərdim ki, qatıldığın layihə haqqında danışaq. Orada sən üçüncülüyü əldə eləmişsən. Amsterdamda keçirilmiş UNESCO layihəsi. İstərdim ki, ümumiyyətlə bu layihənin məqsədi və ümumiyyətlə necə oldu ki, sən bu layihə haqqında məlumat topladın və ora qatıla bildin. Bu haqda məlumatlar verəsən bizə. Deməli, Amsterdamda keçirilən UNESCO müsabiqəsində səhvən ölkəsində 197 dənə proyekt var idi. 57 dənə ölkədən və mən Azərbaycanı təmsil edirdim orada o birisi bir komanda ilə. Deməli, biz proyektimiz, layihəmiz onda idi ki, biz qamışın kultivasiyası ilə suyu təmizləyirdik. Aha, yəni qamışın köməkliyi ilə suyun təmizlənməsi. Belə bir layihə hazırlamışdınız. Maraqlı, ideya kimə məxsus idi bu layihənin? İdeya bizim məktəbdəki müəllimimizin idi. Aha, neçə müddət idi ki, hazırlaşırdınız və komandanızda neçə nəfər var idi? Komandamızda 2 nəfər var idi. 2 nəfər var idi, mən və bir qız, Anna. O da mənim sinifdə oxuyur. Yəni ki, biz harası 3 ay hazırlaşırdıq, bəlkə ondan da çox, 4-5 ay. Aha, və orada digər layihələr də var idi, amma buna baxmayaraq sizin layihəniz onlar arasından seçildi. 57 ölkə qatılmışdı. 57 ölkə, bəli. Bəli. Və sırf Azərbaycandan gələn bu komanda 3-cü yerə layiq görüldü. Bəli. Nə gözəldir. O birisi komandada, dediyim, o birisi komandada 1-ci yer tutdu. Aha. Bəs maraqlı da ilkin, sən söylədin ki, harada qatılmışdın sonuncu dəfə? Budapeştdə. Aha, Rumıniyada qatılmışdı. Sənin layihən nədən ibarət idi orada? Проще говоря, это программа, система для создания трёхмерных презентаций. Bu proqram 3 mərhələli nümayişdən ibarətdir. Məsələn, siz PowerPoint və ya Present proqramında bir nümayiş hazırlayırsınız. Amma bu kifayət etmir. Siz hazırladığınız modeli elə aspektdən görməli, elə konsepsiyalar üzərində qurmalısınız ki, o həm mürəkkəb olsun, həm də onu sadə insanlar da başa düşsün. Buna görə də mən elə bir sistem qurmağa çalışdım ki, o həm asan, həm də anlaşılan olsun. Çox gözəl. Həqiqətən də sizin elm yolunu seçib, uğurlu gələcək qurmaq planınız doğru seçildi. Amma bizim bəzi doğru bildiyimiz yanlışlar var ki, onları da bilsək daha yaxşı olar. Təbii ki, bunlar haqqında bizə Maqjalə məlumat verəcək öz rubrikası vasitəsilə. İzləyək və davam edək. Bildiyiniz məlumatların yanlış ya doğru olduğunu bilirsiniz. Bilmirsinizsə, ekrana yaxın əyləşin. Çünki biz başlayırıq. Dostlar, sizcə liftdə güzgünün olma səbəbi nədir? Saçımızı ya da qalstuk cəltmək üçün deyil. Yox, yox, bu selfie çəkdirmək üçün də deyil. Doğru olan nədir? İzləyək və görək. Liftə
güzgünün olmasının iki səbəbi var. Bunlardan biri, liftin siz olan mərtəbəyə gəlib-gəlmədiyini anlamaq üçündür. İkinci isə klostrofobiya, yəni qapalı yerdə qalma qorxusu olan insanlar üçündür. Belə ki, güzgünün əks etdirməsi sayəsində liftin içi iki qat görünür. Yurdum, yuvam, ayəsiz kəndimiz, azadabad. Ayəsiz kəndimiz, gözəl olur səndə yay qış bahar. Gözəl olur səndə yay qış bahar. Maqlar, dəvə quşu deyəndə ağlınıza ilk nə gəlir? Qorxarkən başını quma salması elə məndə belə düşünmüşdüm. Amma bu səhvdir. Hələ ki, qorxarkən başını quma salan dəvə quşuya rast gəlinməyib. Maqlar, dəvə quşunun başını quma salması görünmüyüb. Bunu etsəydi, boğulardı. Bir dəvə quşu təhlükə ilə qarşılaşarsa, bütün heyvanlar kimi var gücü ilə qaçar. Digər yanlış bildiyimiz məlumat isə yarasaların kör olmasıdır. Əslində isə yarasalar kör deyil, sadəcə gözləri işığa qarşı həssasdır. Yarasalar düşünüldüyü kimi kör deyil. Hətta bəzi yarasa növlərinin görmə duyğusu çox inkişaf edib. Görmə bacarığı olmasına baxmayaraq, yarasalar adətən çox inkişaf etmiş olan eşitmə duyğularından istifadə edirlər. Həyatda doğru olduğuna 100% əmin olduğumuz o qədər yanlışlar var ki, bunları bilmək üçün bizi izləməyə davam edin. Sağ olun, maqlar! Rubrikamızı istədiyimizə görə biz gənclərlə səfərimizi davam etdirə bilərik. İlkin, sən öz təqdim etdiyin layihə haqqında məlumat verdin, amma heç qatıldığın o yarışma haqqında o qədər də məlumat vermədin. İstərim ki, həmin yarışmanın şərtləri haqqında biraz danışasan bizə. Necə oldu ki, sən ora getdin, qatıldın, kim bunu təklif elədi sənə və s. Прежде всего, у них был отборочный этап, где надо было подать свою работу, подать документацию и краткое описание своей работы. İlk olaraq seçim turları keçirildi. Bura sənədləri, indiyədək gördüyün işləri və onların qısa şərhlərini göndərmək lazım idi. Mən bütün bu mərhələləri uğurla keçdim. 2 aydan sonrasa Budapeştə getdim. Müsabiqədə 48 ölkədən bir neçə kateqoriya üzrə 370 layihə iştirak edildi. Mən kompüter elmləri üzrə qatılmışdım və mənim layihəm 1-ci yerə layiq oldu. Deməliyəm ki, digər layihələr də çox mükəmməl hazırlanmışdı. Görünürdü ki, onların hamısı böyük zəhmət hesabına başa gəlib. Hətta bir neçə ilə hazırlanan işlər də var idi. Mən öz adımı qalib kimi eşidəndə çox sevindim. Bu работа не одного месяца, это работа нескольких месяцев, может даже годов. И я очень рад был, когда объявили таблицу результатов, я оказался на первом месте. Elə biz də çox sevinirik ki, məhz sən Azərbaycan adından getdin, orada birinci yeri əldə etdin. Səni təbrik edirəm bir daha bu münasibətlə. Cavid, söylədin ki, Amerikada artıq yəni imtahanları vermisən, universitetə qəbul olmusan, çox gözəl bir nəticə əldə eləmisən. Amma hazırda ölkəmizdə abituriyentlər üçün qəbul imtahanları yəni başlayacaq. Onlar öz imtahanlarını verəcəklər. Çox həyəcanlıdırlar, hazırlaşırlar və sən artıq bu təcrübəni keçən bir şəxs kimi istərdim ki, öz məsləhətlərini verəsən abituriyentlərə. İmtahan zamanı nələrə diqqət eləsinlər, necə eləsinlər ki, daha uğurlu nəticə əldə edə bilsinlər? İmtahan vaxtı məncə əsas vaxta diqqət verməkdir. Çünki məsələn mən SAT imtahanı 2 dəfə vermişəm və 1-ci dəfə mən belə çox pis vermişəm. Baxmayaraq ki mən belə yaxşı hazırlamışdım. Mən həyəcana düşüb vaxta heç baxmırdım. Yəni ki mən tapşırıqları eləyərkən bir daha oldum. Gördüm ki artıq 20 dəqiqə keçdi. Yəni ki, əsas odur ki, vaxta baxmaq və həyəcan düşməməkdir. Maraqlıdır. Artıq Cavid öz yəni belə deyək də, planlarını qurub, universitetinə qəbul olub. İlkin, səndə vəziyyət necədir? Sən imtahanları vermisənmi, yoxsa hələ ki bizim universitetlərə qəbul olmağı düşünürsən, imtahanları gözləyirsən? Я недавно сдал IELTS и получил 7.5 overall result. Bundan başqa mən bir neçə müddət əvvəl IELTS imtahanı verib 7.5 bal yığdım. Sənədlərimi xarici universitetlərə göndərmişəm. İndi xəbər gözləyirəm. Düşünürəm ki, hər şey yaxşı olacaq. Həm də qəbul imtahanlarına qatılacağam. Çünki nəyə qadir olduğumu yoxlamaq istəyirəm. Həm birinci qrupa daxil olan ixtisaslar mənə uyğundur, həm də bu böyük bir təcrübədir. Находится в первой группе, они действительно по моему профилю. И это будет полезным опытом, я считаю.
Çox gözəl. Elə məncə də TQDK imtihanını verəcəm, çünki məncə, baxmayaraq ki, SAT-ni də vermişəm, 1870 topladım, TOEFL-da da 98, amma ki, mən düşünürəm ki, o çox kömək olacaq Amerikadakı birinci kursda. Maraqlı, ümumiyyətlə, nə vaxtsa xaricdə olmuşsunuz? Yəni, təbii ki, yarışlarda, müsabiqələrdə olmuşsunuz, bəs belə yəni, gəzmək, yaşamaq? Olmuşam, bəli. Exchange proqramı ilə Amerikada 21 gün yaşamışam. Orada hostelə də qalmışdım. Aha. Yəni ki, belə tipik belə Amerika ailəsində qalmışdım. Onda o qədər çətin olmaz bu dəfə sənə gedəndə. Çünki artıq onların mədəniyyəti ilə, abu-havası ilə tanışsan. Aha, yəni gedəndə rahat olacaq. Maraqlıdır uşaqlar, bəs boş vaxtlarınızı necə keçirirsiniz? Düzdür, deyərdim ki, son zamanlar o qədər boş vaxtınız olmayıb. Çünki 11-ci sinifdə olmuşsunuz, həm imtihanlara hazırlaşmışsınız, həm məktəb bitirmək üçün başınız qarışıq olub işlərinizə. Amma yenə də soruşmaq istəyirəm. Başqa maraqlarınız nələrdir? Nə işlərlə məşğul olmuşsunuz? Hobbiniz nədir? Mən çox kitab oxumaq sevirəm və həmçinin də mən idmanı çox sevirəm. Mən jiu-jitsu idmanı növü ilə məşğul oluram və futbolu da çox sevirəm və boş vaxtım olanda dostlarımla futbol oynayıram. Bəs maraqlıdır ilkin, səndə vəziyyət necədir? Свободное время. Многие программисты, они играют в игры, но программистlərin çoxu boş vaxtlarında oyun oynayırlar. Amma mən həmin oyunları hazırlayıram. Sonra həmin oyunları dost-tanışlarımla test etməyi sevirəm. Onların münasibətlərini öyrənirəm. Bundan başqa elektronika ilə məşğul oluram. Hər hansı elektromexanizm düzəltmək, onları proqramlaşdırmaq çox xoşuma gəlir. Təbii ki, bu çox çətin və mürəkkəb məsələdir. Amma boş vaxtı üçün maraqlı məşğuliyyətdir. Это довольно-таки сложно, но в свободное время это очень интересное занятие. Maraqlıdır. Gənclərimizin əksəriyyəti isə boş vaxtlarında musiqi dinləməyi, mahnı oxumağı, karaoke getməyi sevirlər. Elə musiqidən də söz açmışkən mən istəyirəm ki, sıradakı rubrikamıza keçid alaq. Çünki Max Səbinə bu dəfə bizə musiqi tariximizin dahi şəxsiyyətlərindən biri olan Maestro Niyazi haqqında məlumatlar verəcək. Gəlin izləyək rubrikanı və davam edək. Musiqimizin inkişafında Maestro Niyazinin xidmətləri misilsizdir. Azərbaycanın ən məşhur bəstəkarları əsərlərinin Niyazinin dirijorluğu ilə səslənməsini özlərinə fəxr biliblər. Hətta qərb və rus bəstəkarlarının əsərləri Niyazinin rəhbərliyi ilə daha möhtəşəm səslənirdi. Biz də may olaraq dahi sənətkarı yad etmək üçün onun ev muzeyinə getməyə qərar aldıq. Hazırda Niyazinin mənzil muzeyində 6200-dən artıq material qorunub saxlanılır. Bunlar Maestronun notəl yazmaları, afişalar, mükafatlardır. Dəhlizdə Maestronun əzəmətli heykəli qoyulub. Muzey 5 otaqdan ibarətdir. Demək olar ki, burada hər şey Niyazinin sağlığındakı kimi qalır. Niyazi Mənzil Muzeyində memorial otaqlardan biri bu Niyazinin iş otağıdır. Və biz muzeyin işçiləri bu otağı öz aramızda mənzilin ürəyi adlandırırıq. Niyə? Çünki Maestro məhz bu otaqda evdə olduğu vaxtı, gününün çox vaxtını burada keçirirdi. Burada yeni partituralar öyrənirdi, burada musiqi bəstələyirdi, burada musiqi dinləyirdi. Lakin bu otaqda ən çox diqqəti cəlb eləyən divardakı şəkillərdir. Yataq otağında dirijora müxtəlif ölkələrdə hədiyə olunan milli geyimlər sərgilənir və əlbəttə ki, Maestronun öz geyimləri. Musiqi onun damarlarında axırdı. Yəqin ki, Zülfüqar Hacıbəylinin oğlu, Üzeyir Hacıbəylinin qardaşı oğlu olub musiqiçi olmamaq mümkün deyil. Maestro Niyazi 1912-ci ildə Tiflis şəhərində dünyaya gəlmişdi. İlk istedadını, bacarığını hiss edən əmisi və atası 1921-ci ildə Maestronu Bakıda olan Şeferlingin musiqi məktəbində Skripka simfoni yazdırırlar. O, öz birinci əsəri, Sakatalı suitasını bəstələyir. Azərbaycan Bəstəkarlar İttifaqının üzvü seçilir. Neftçilər İttifaqının dram teatrında dirijorluq edir. Radio komitədə dirijorluq edir. İlk Azərbaycan səsli və son səssiz filmi olan Almaz filminin atası ilə birlikdə musiqi bəstələyir. Muzeyə gələn gənclərin diqqətini daha çox bu tablo çəkir. Toğrul Nərimanbəyov tərəfindən çəkilən bu rəsim əsəri qarşısında gənclərlə viktorinalar keçirilir. Bu viktorinanın əsas şərti
Əsərdə dahi maestronun neçə dəfə əks olunmasını tapmaqdır. Maestro Niyazinin yaradıcılığı bütün dövrlər milli musiqimiz üçün aktualdır. Bu gün də gənclər ondan öyrənməyə, Niyazi məktəbindən bəhrələnməyə çalışırlar. Uşaqlar, biraz da gələcək planlarınız haqqında danışmaq istəyirəm. Özünüzü gələcəkdə harada görürsünüz? Şəxsən mən NASA-da ya da SpaceX-də mühəndis kimi işləmək istəyərdim. Aha, yəni sən kosmik gəmilər hazırlamağı, bəli, onları dizayn etməyi düşünürsən, planlayırsan. Bəs ilkin səndə necədir vəziyyət? Я также хотел бы в этой области. Мен космик сайда программчы kimi işləmək istəyirəm. Dünyanın ən məşhur kosmik kompaniyası Space-də işləməyi arzu edirəm. Əgər bu mümkün olmasa, Google-da da işləyə bilərəm. Скажем так, на худой конец можно и в Google. Aha, çox gözəl. Çox təşəkkür edirəm mən gəldiyinizə görə. Sizə gələcək fəaliyyətinizdə uğurlar arzu edirəm və istərdim ki, sizinlə sağollaşmazdan öncə gələsiniz mənim yanıma. Burada biz xatirə şəkli çəkdirək və sağollaşaq. Bütün gün necə görünəcəyini düşünüb, dəbi addım-addım izləyən gənclər Superstar rubrikasını izləməklə dəb haqqında maraqlı məlumatlar əldə edə bilərsiniz. Dəbi ki, Maq Rəhmanın sayəsində izləyək. Ayaqqabılar geyimin tamamı və bəzəyidir. Əminəm ki, həm bəylər, həm də xanımlar ayaqqabı seçiminə çox diqqətlə yanaşır. Onun rahatlığı kimi dəbli olması da vacib şərtdir. Bəs bu yaz hansı ayaqqabı modelləri dəbdə olacaq? Bunu bilmək üçünsə, Magin Superstar rubrikasını izləmək kifayətdir. Odur ki, dəbli maglar, ekrana biraz da yaxın əyləşin. Ayaqqabılar xanımlarımızın qardirobunda ən çox rast gəldiyimiz əşyalardan biridir. Elə bu səbəbdən də dünyaca məşhur ayaqqabı brendləri yaz-yay ayaqqabı kolleksiyaları ilə dəb fanatlarını həm heyrətləndirib, həm də sevindiriblər. Belə ki, dizaynerlərin təqdim etdiyi rəngarəngliyi ilə seçilən ayaqqabılar arasında idman, gündəlik və ziyafətə uyğun istənilən modellər tapmaq olar. Bu arada nəzərinizə çatdırım ki, bu yaz ayaqqabıların rəngi ilə yanaşı, dabanları da fərqli ilə seçilir. Bəzilərinin dabanları incə, kiçik, digərləri alçaq və enli, həmçinin hündür, sərtliyinə görə bir-biri ilə təzad təşkil edir. İndi də növbə çatdı biz bəylərin ayaqqabı dəminə. İlk öncə, hər gün işə gedən bəylər üçün nəzərdə tutulan ayaqqablara nəzər salaq. Bu mövsüm yüngül və rahat slip-onlar dəbdə olacaq. Rahatlıqdan danışanda makasinləri də unutmaq olmaz. Onların fərqləndirici cəhəti isə oval ön hissəsidir. Topsiderlar sözsüz ki, casual üslubunda daha çox yaraşır. Onların materialları isə parça, zamşa, hətta dəridən ola bilər. Bu mövsümün idman ayaqqabları da aktuallığı ilə seçilir. Platforması iri həcimli olan Air Max-lar mövsümün trendləridir. Klasikanı sevənlərin bir nömrəli seçimi isə loferlərdir. Onlar həm altı yastı, həm də kiçik dabanlı ola bilərlər. Bu tip ayaqqablar görünüşünüzə romantik cizgilər əlavə edəcək. Maglar, müasir dövrümüzdə ayağa təkcə düşmənlər yox, elə dostlar da baxır. Odur ki, ayaqqabı seçiminizi elə edin ki, dostlarınız onlara baxıb sevinsin, bədxalqlarsa sarsılsın. Tam unutmuşdum, dəblə ayaqlaşmaq istəyirsinizsə, Magin Superstar rubrikasını izləməyi unutmayın. Maglar, bugün sizə gələcəyə parlaq olan gəncəyimizi təqdim elədik. Gələcək isə gəncimizdən başlayır. Gəncimizin dəyərini bilək ki, gələcəyimiz parlaq olsun. Bugünkü geyimlərim də hər zaman olduğu kimi Rodrigo-dandır. Ünvan və telefon nömrələrini aşağıda görürsünüz. Və siz də gedin, oradan öz zövqünüzə uyğun geyimləri əldə edin. Özünüzə yaxşı baxın, görüşərik.